Başka bir cümə gününü de arxada koyduk. Mənim payım isə göz yolda kalmaq, səninlə ayrılığa son koymaq söhbəti oldu. Hər cümə günü akşam nitqim kəsilir. Dinib danışmıram. Aramı qərarı olmayan könül quşunu sənə nəğmə oxuya-oxuya sakitlik diyarına göndərirəm. Hər cümə günü akşam mən yanan ürəyimlə baş başa qalıram. O sənin sorağını tutur ki, qəm kədər azalsın. Qürbətin ağırlığını sənlə bölüşsün. Sən könlümə aşıq olmağı yaxşı öyrətmisən. Ayrılıq dərdi ilə könlümü yaxşı yandırıb yaxmısan. Elə ki qəmindən, qürbətindən danışa bilmir. İstəyir ki sən qürbətindən danışasan, o isə ağlaya. Sən qəmlərindən danışasan və o sənə həmdəm ola. Könlüm aşiqliyi yaxşı öyrənib. Amma görünür sən daha mehriban, daha aşiqsən. Sən daha yaxşı, daha əzizsən. Dərdlərindən danışmırsan. Çünki yaxşı bilirsən. Öz kiçik dərdlərimə dözə bilmirəm. O ki qalmışdı sənin dərdlərini bölüşəm. Səbir çırağını könlümdə işıqlandırırsan. Ümid ətrini evimə yayırsan ki, növbəti cümələrdə də intizarı könlümün peşəsi seçim. Gəlişini gözləyim. Və öz xəyalımda sənin aşiqin kimi yaşayım. Aşiqin kimi yaşayım.